İranda Azərbaycan səfirliyinə hücumla bağlı istintaqın bir hissəsi yekunlaşıb. Silahlı hücumda təqsirləndirilən şəxslərə itham aktı elan edilib. İSNA agentliyinin məlumatına görə bu barədə Tehranın Ümumi və İnqilab Məhkəməsinin prokuroru Əli Salihi məlumat verib. Onun sözlərinə görə Azərbaycanın Tehrandakı səfirliyinə hücum edən şəxsin ithamı ilə bağlı proses kifayət qədər operativ və dəqiqliklə aparılıb. Xatırladaq ki, yanvarın 27-sində Kalaşnikovla silahlanan Yasin Hüseynzadə adlı şəxs Azərbaycan səfirliyinə hücum edərək mühafizə xidmətinin rəisi Orxan Əsgərovu qətlə yetirib, iki nəfəri isə yaralayıb.